Demək bildirmək istəyirəm ki, mənim şikayətim İmişilan İcra başçısı, indiki başçısı Elçin Rzayevdən və onun birinci müavini Səfa müəllimdən Kanalımıza müraciət edən İmişli rayon sakini Səlimov Nəcməddin Əlpənahoğlu İmişli rayon icra hakimiyyətindən və tabiliyində olan qurumlardan şikayətçidir. O bildirir ki, evinin tikilməsi ilə bağlı müraciət etsə də nə icra hakimiyyəti, nə də ki, adiyyatı qurumlardan heç bir köməklik olunmadığını bildirir. Vətəndaş ölkə başçısı İlham Əliyevdən və 1-ci vitsi prezident Mehrimxan Məliyevadan kömək istəyir. Mənim İmişli rayon Cavatanı kənd sakini. Səlimov Nəcməddin Əlpənahoğlu. Demək bildirmək istəyirəm ki, mənim şikayətim İmişilan İcra başçısı, indiki başçısı Elçin Rzayevdən və onun birinci müavini Səfa müəllimdən, ərazi idarəetmə müdiri Mirzə Quliyevdən, memarlıq şöbəsinin müdiri Nazim Rəsulovdan, İmişli rayon Cavatanı kənd bələsi, bələdiyyəsi Gülməmmədov Şıxalıdan, İcra nümayəndəsi İmişilan Qaralar kənd İcra nümayəndəsi Qasımov Ehtiramdan Və mən olmuşam keçən həftən, harası bir 10 gün bundan qabaq Mişran deputatı Razın Nurlayevin köməkçisi Vüqar müəllimin yanında. O da bələdiyyə zəng eləyib, Mirzə müəllimin yanında da olmuşam. Mənə heç bir köməkli göstərmirlər. Evimin çəkdiyim videosunu da atmışam sizə. Hal-hazırda 2 uşağım var. Bir uşağım yanıb, şişəsi əlləri, bir uşağım da nitq danışığında problem var. Xahiş edirəm, mənim evimin tikilməsində, mənim bu çəkilişimin Azərbaycan Respublikasının televiziyasında və Azərbaycan Respublikasının prezidentinə, birinci xanımı Mehriban xanıma çatdırılmasına sizdən və Azərbaycan xalq adından, öz ailəm adından sizdən xahiş edirəm. Və bunu da demək istəyirəm ki, sizə və sizin kanalın rəhbərliyinə çox dərin təşəkkürümü bildirirəm. Allah sizdən razı olsun. Allaha xatir, kömək edin.